Yaslar. Aha, indi bizim Rex qrupunun digər üzvləri gəmidə əyləşiblər. Gəlsin bura, bax mənim o dostum. Gəl, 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 sən gəl. Aha. Bam bara bam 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 bam. Bara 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 bam bam bam. Adın nədir sənin? Duyğu. Duyğu, neçə yaşın var? 5 yaşım var. Ay, nə gözəl, Duyğu. Bax, nə bilirsən rəqs haqqında ümumiyyətlə? Bizim rəqsimizin çox qədim tarixi var. Aha. Qobustan qayalarında çəkilmiş rəsim səhnələri bunlar göstərir. Aa. Yallı rəqsi belə dayanıblar, yallı oynayırlar, hə? Birlik rəqsi. Afərin. Deməli, sən rəqsimizin tarixi barədə bilirsən, hə? Sən gəl, dostum. Sən gəl. Yox, o sən. Qız. Qız, qız. Aha, gəl bura. Dayan burada. Aha, sənin adın nədir? Zəhra. Zəhra, neçə yaşın var? 9. 9. Bax, Zəhra, bizə istərdim Azərbaycan milli rəqsləri haqqında danışsın. Azərbaycan milli rəqslərini çox qədim zamandan yaranıb bəz sevilmişdir. Bunlar kollektiv və solo şəklində ifa olunur. Bu rəqsdə, bu mahnılar və rəqslər daha çox şənliklərdə və toylarda istifadə olunur. İstifadə olunur. Bunlar yallı, qaytağı. Duracı rəqsi görmüsən? Duracı. Tək oynayır belə. Belə sanki turacı vururlar, yaralayırlar. Aha, sən milli rəqslər oynayırsan, yoxsa yalnız belə müasir vals və digər rəqsləri? Milli rəqs oynayırsan? Afərin. Deməli, sizin rəhbəriniz həm sizə milli rəqs, həm müasir rəqs öyrədir, hə? Yeri gəlmişkən Er Rəqs qrupunun rəhbəri Elsəvər müəllimi burdan salamlayırıq və verilişimizin davamında istərdim ki, verilişimiz irəlilədikcə Elsəvər müəllimi burada görək və sehirli qüvvəmin köməyindən istifadə edib onu gətirəcəm bura, narahat olmayın. Elə isə dostlar, keç əyləş, keç əyləşin. Gəlsin bura, bax mənim bu dostum. Bam bara bam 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 bam, dələ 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 dam bam bam. Sənin adın nədir? Gülzarə Fidan. Fidan, neçə yaşın var? 7. Fidan, sən neçə müddətdir rəqsdə məşğul olursan? 4. 4 aydır, afərin. Aha, sən necə, xoşuna gəlir rəqs eləmək? Bəli. Kim sənə dedi ki, rəqs eləsən daha yaxşı olarsan, gözəl olarsan, həm fiziki, həm də zihni baxımından daha da inkişaf eləyərsən? Kim dedi sənə? Özüm. Özüm, qərara gəldin ki, rəqsdə məşğul olasın. Aha, başqa nəsə deyəcəksən, buyur. Bəli. Buyur. Rəqs etmək əyləncəli bir məşğuliyyət olmaqla yanaşı, həm də daim ciddi məşqlə və sağlamlığa diqqətli yanaşmağı tələb edir. Rəqqat düzgün qidalanmalı, zərərli verdişlərdən uzaq durmalıdır və fiziki olaraq rəqs üçün tam hazır olmasa, səhətindəki problemlər rəqsinə mani ola bilər. Aferin, alqışlayaq dostumuzu! Çox gözəl. İnanıram ki, sənin bu məsləhətlərini dostlarımız unutmayacaqlar. Çox sağ ol. Mən indi sizin də rəqsinizi izləmək istəyirəm. Görürəm ki, siz çox hazır gəlmişsiniz. Nəsə bir vals təqdim eləyəcəksiniz. Düzdür? Elə isə sehirli qüvvəmizin köməyi ilə yatmış gözəl dostları meydana dəvət eləyək və digər rəqs qrupunun digər üzvlərini gəmiyə dəvət eləyək. Dəniz ano, yıldırım mano, cüm cüm mano. Dancing bears, painted wings, things I almost remember. And a song someone sings once upon a December. Someone holds me safe and warm, horses, friends through silver storm.
grupunun üzvleriydi. Teşekkür ederim güzel dostlarıma. Buyurun dostlar. Aziz dostlar devam edelim. Biz bugün rekslerden danışırız ve bugün bizim verilişimizin konağı Air Reks grupunun üzvleriydi. Gelsin bura benim bak bu dostum. Gel. Aha. Ben isterdim ki bak şimdi siz muasir giyimde olsanız da bir kadar rekslerde giyimlerden danışaq. Adın nedir senin? Medine. Medine neçin yaşın var? 10 yaşın var. Giyimlerden danışaq biraz Medine. Azərbaycan qədim tarixinin bir hissəsini milli geyimlər təşkil edir.